sürətlə hədəfə doğru irəliləyənlər, daha yüksəyə can atanlar, daha güclü olduğunu sübut etməyə çalışanlar yenidən bir araya gəlir. Paris 3-cü dəfə planetin ən mötəbər idman forumuna ev sahibliyi edir. Azərbaycan milli komandası 48 idmançı ilə Olimp zirvəsinin fətinə doğru yola çıxır. 33-cü Yay Olimpiya oyunları. Bu əsrarəngiz idman şovusunun həyəcanı iyulun 26-sından avqustun 11-nə kimi İctimai Televiziyanın canlı efirində yaşanacaq.